Sen? Salam Kemran. Salam. Otur. Ne oğlum? Otur dedim. Ne oldu ki? Ben her şeyi bilirim. Nasıl demek istemişsin? Nasıl demek isterim diyendeki... Şey derse... Ya biz eve gideyim, ben her şeyi başa salacağım sana. Ben gidim. Yok, hiç yere gitme. Bayağı mənə dediklerimin hamısını de. Demedin ki, Kamran sen anladı. Ben aldatmışam. Sevil, valla deyirəm sana, ben... Yine hansı yalanlarını mənə aldatacaksın, hə? Nəyinə başımı aldatacaksın? Mən bütün hayatımı sənə həsr eləyim. Sənin bu kadar sevinmənim karşılığın budur. Burada yad adamdan belə bir şey öyrənməyin. Ayşe, mənim, mənim deyə günah... Yox, günah elə səndədir. Səhv səndədir. Köməyə desəydi nə olacaqdı, hə? Biz həyat yoldaşı deyilik. Yox, hə, mən istəmirdim. Belə... Sən sadəcə məni sevməmsin. Nədir? Sən mənə bir qram sevgin qalmayıb. Olsaydı sən belə bir şey hiç hava eləməzsin. Ay, sevsin, mənə danışdır, her şey olur. Əgər məni sevsəydin... Ana izin cavabını sevdadan yox səndən öyrənərdim. Ne dedin? Niye gizletmişsin ha? Niye gizletmişsin benden analizin cevabını? Niye her şeyi benim üstüme atmışsın? Ana... Sen analizin cevabını deyirsən. He, analizin cevabını. Haradasın ne yapıyor bayağıdan? Ha. 10 defa yığmışam sana. Doğru. Telefon sessizde de. Sessizde de sessizliğe koydum bunu. Gözün aydın. Oğlun kaydıb. Ne? Abdullah çırpıp gönderip üstümüze. Ne diyor ha bu? Necədir daha? Necə deyəndə ki, bir kişilə vurub, qızı da alıb əlindən, özündə qov. Ama narahatdır. Bahar deyir ki, qızdan əl çəkmək fikri yoxdur. Çəkər. Elə çəkər. Sən necəsən, ey? Nə bilim, ey. Belə də. Aşağı tüpürürəm, saqqallı, yuxarı tüpürürəm, qalmışım orada. Baba, ben sana demişim de, sen bu gelişine uşağa bakabilmeyeceksin. Niye? Niye deyəndə ki, iki ailen olacak. Sence arvadın belə şey razı olacak. Almaz, bilmeyecek. Özün dediği ve özü inanırsan hiç. Of, dura. Bir onu bilirəm ki, siz necə? Bak o uşaq deyilə. Könül də əl çəkmir ki, yox ey, mən özüm baxacağım. Ya, bu qız da başa düşmür ki, elə bilir uşağa baxmaq yaxşıdır. Elə bilir uşağa baxmaq hasaddır. Elə deyir, özüm baxacağım, özüm baxacağım. Papa, sən keçən dəfə dedim. Mütləq gərək yanında olasan. Eşi uzaqdan bax çıxsın, geçsin də. Yox, könül razı olmaz. Eşi könül razı olmaz. Anası razı olar. Fərqi nədir? Əsas odur ki, uşağa baxmış olursan. Turan, sən bir uşağı görsən, balaca, elə şirindir ki, yanında olmaq istəyirəm. Səni qınamıram ya, ay papa.
Sen bu dəqiqə nəvə ilə oynayan vaxtındır. Ona görə də bu uşağa bu qədər bağlısın. Bilmirəm, hər nədir. Amma mən o uşağın yanında olmaq istəyirəm. Nə deyirəm ki, Ayfa? Nə deyirəm? Amma bil də, bu dəfə də arvadın bilsə, bağışlamayacaqsa. De ki, yalandı da. De ki, anlayınızın cevabını senden gizletmemişim. Yok, demirəm ki, yalandı. Gizletmişim ama... Ne ama? Niye de? Niye yalandan dedin ki, problem bendedir? Ama dünenle özüme gelebilmirəm. Bir insan, insan necə bunu eləyebilir? Korktum da çevirden, korktum. Korktum ki, deyirəm sana, sen boşanarsan benden, ben sensiz kalarım. Sen niye bizim aile işimize karışırsan ki? Ben... Sevdalık bir şey yoktu. Yaxşı ki dedi. Ama keş ondan yok, senden öğrenerdim. Ay Sevil, ben birden ikiye senden neyse gizletmişim. Ahir evvel diyecektim de lazım idi. Gelip burada indi görüşüp birbirimizden alttan iş görəsiz. Kamran bağışta, ben düşündüm ki... Sen gec deyersen... Diyebilmezsen dedim, tez deyim, daha tez çare tapasız. Düşünme de. Sen düşünme, niye düşünürsen ki? Biz özümüz, öz ailemiz hakkında ne lazımdır düşüneceğiz. Çok istiyorum, ben sizin ailenize karışmak istemezdim. Karıştım, oldu. Bundan sonra olmasın. Eşittin beni. Ümit edirəm, sizin ailenizde bundan sonra her şey yaxşı olur. Siz de ümidinizi itirmeyin. Her şey Allah'ın elindedir. İnşallah sizin de uşağınız olar. Yaxşı da Sevda, pis olma. Sizin əlaqəsi yoxdur. Mən özüm qəribəyəm biraz. Bir daha bağışlayın, üzr istəyirəm. Mən həqiqətən sizin ailənizə qarışmaq istəməzdim. Kamran, sen Kamran'a fikir verme. Gedim ben, en yaxşısı. Yok, belə gitme, ne olar? Biz seni apararıq. Yok, yok, özüm gedirəm. Koyma da geçsin. İşte geçsin de, neyineyim mi? Biz danışmalıyıq. Danış. Nə danışaq? Söhbət eləyək, Tahir. Mama. Tahir. Qurban olum, oğlum. Başa düşürəm. Çox pissən. Ama biz danışmalıyıq da. Bax, görsən, mən də pissəm. Hamı dağılışıb bir tərəfə. Özümü çox tənha hiss eləyirəm. Sən də belə eləyəndə... Nə edirəm, Mama? Hə? Onsuz da bu evde eskim fikirləşmir. Hiç düşünmüşsüz mənim aldı ya. Mənim de günahım var idi. Yoxdur sənin günahın. Heç mənim de günahım yoxdur. Ama görürsən günahım olmuyor mu? Ya ne kadar əziyyət çəkirəm. Bağışla mama. Bağışla. Bağışla ki mənim sevdiyim qızlarından aldılar. Bağışla ki deyib gülə bilmirəm.
üzürlü sayende ki bizi soğan doğradı. Oğlum kurban ol, niye öyle danışırsın axı? Ben seni çok güzel başa düşürüm. Ama ne olur sen de bizi biraz başa düştü. Biz bilmiyoruz orada ne baş verip. Hiç olmasa bilsey ona uygun hareket ediyoruz da. Melek özü isteyip senden kaçmıştı. Yok. Atasının korkusuna göre. Yoksa kaçardı. Yani sen onu zorla kaçırmışsın? Öyle bir şey. Eşin nefer mi var onun da? Abdullah aldı Mehmet'imden. Oğlum ya sen bilmirdin ki böyle olacak. Niye diyordun? Koyardın başkasına versinler. Güya şimdi kızı verecek sana. Verecek. Başa düşmedim Tahir. Nece yani verecek? Ne demek istiyorsun? Yani... benim necə ciddi olduğum başa düşdü. Ona göre de verəcək. Neyse ama ben yatmak istiyorum. Tahir bir deyin mənə bax oğlum. Məndən içini gizlətmirsən. Hı? Ama... dedim ki yatmak istiyorum. Yaxşı. Danıştın? Neyi? Necən neyi? Demedim ki, gör o gədə artık eski hərəkətlər eləməyib. Ha, yox, elə şey olmayıb, yox. Dəqiq bilirsən. Elə dedi də. Əgər elə bir hərəkət eləsə, onun başına oyun açıram. Kızımız da bir şey gizletse bizden, onu da. Yaxşı Abdullah, kızın üstüne çok da gitme. Görürsen orada kalmayıp. Bizim kızımız hiç vaxt senin sözünü yere salmaz. Görürsen orada kalmak istemeyip. O seni hiç vaxt tapdalayıp kaçmazdı. O senin bir sözünü iki eləməz. Ona göre de sen ona destek ol. Hissettir ki onun yanındasın. Bilirim. Mən onu elə tərbiyə eləməmişim. Başımızı aşağı salmaz. Ay sağ ol. Kızımız bizim tərbiyəni görüb. Ona görə də bizim başımızı aşağı salacaq bir hərəkət eləməsi heç vaxt. Sən də ondan dost olmağa çalış. Ata ilə kızı arasında pərdə olmalıdır. Yox, mən başqa şey demək istəyirəm. Kızımız sənə hörmət eləyir. Amma mən istəyirəm ki, bu hörmət qorxudan yox, sevgidən olsun. Sen onu canından artık sevirsen. Bak bu sevgini göstermenin vaxtıdır. Düz deyirsən Məlik.
Elbette düz deyirim. Mələyinin dərddəş, söhbət elə. Olub keçənlərə qayıtmaq istəmirəm, amma kızımız əgər Tahiri sevirdisə, onlara mani olmağa dəyməzmiş. O Tahir qələt edir. Məni başa düşmürsən, ey. Sən həmişə deyirsən ki, əsas qızımızın xoşbəxtliyidir. Əgər qızımız harda, kimin yanında xoşbəxtdirsə, biz ona dəstək olmalıyıq. Ha, indi demək istəyirsən ki, qızımızı Tahirə verək də bu həngamədən sonra. Sən niyə məni başa düşmürsən? Tahir ya qeyrisi, mən onu demək istəmirəm. Tahir olsun ya başqası olsun. Tahir misal üçün deyirəm. Yəni ki, bizim üçün əsas məsələ mələkdir, mələyin həyatıdır, mələyin taleyidir. Bax, bir gün evdə olmadı, ürəyimiz az qalıb partlayırdı. Biraz həssas olaq, biraz həssas, diqqətlə yanaşaq qızımıza. Dur get kimin yanında bizim söhbətimizə edirsən. Tanıyırsın da sən onu, hə? Bayaqda neyi söhbət edirsən, bildim də. Məndən belə danışma, danışma məndən belə. Bildi. Bildim deyirsən ama eləmirsən. Eləmirsən, işini eləmirsən. Deməmişdim sən gedib onunla işini danışma, görüşmə. Gelib görüşməyin bəs deyil, hələ bir bizim ailə söhbətimizdə onunla eləyirsən. Kimdir də o, kimdir? Neyini yemək Kamran? Qız mənə dedi, mən də pis oldum da, xətrimə dəydi. Bura bax, bilirsən nə var. Daha ikimiz də bilirik də məsələni. Düşək bu söhbətin üstünə. Başlayaq müalicəyə. Başlayaq müalicə. Müalicə öldürsün səni ilə. Müalicə başlayır. Sevim. Hı? Bu söhbəti heç kim bilməsin də. Kimə deyəcəm, e? Ötür kimə deyəsən, atan, anan, bacın, qardan, min nəfərsiz, mən bir nəfərsiz. Yox, onlara demərəm, amma xalaya demək lazımdır. Də ki, yaxşı həkimə yönləndirər. Yox da, sevildə, nə olar, demə də ona da da. Yaxşı. Gəlib. Sən orada qalmışsın. Gəldim də. Biraz söhbətimiz uzandı. Nə sənin, nə dedi, necə olub? Heç nə başa düşmədim, ey sevgili. Tahir deyir, Abdullah gəldi, qızı apardı, nə bilim nə. Yəqin qız özü də getmək istəyib də. Tahir ona görə belə pis olub. Mən belə başa düşdüm. Nə olacaq, necə olacaq, nə deyir? Nə bilim, ey qızım, necə olacaq? Tahir bir söz dedi, bax. O söz mənə çox narahat eləyir. Dedi ki, Abdullah o qızı mənə verəcək. Necə? Mən nə bilim, necə yəni? Deyir, Abdullah o qızı verməlidir mənə. Niyə də? Elə mənə də o maraqlandırır da, niyə? Mən danışım. Lazım deyil. Tahir heç yaxşı deyil. Üstünə çox getməyək. İşlə də. Gedim onda otağıma. Sevil qurban olum, özüm o qədər pis hiss eləyirəm. Nə olar, axşama yeməyə yüngül varım nəsə elə. Əlim heç yemək pişirməyə qalxmır. Of, ay mama, heç halım yoxdur. Amma gəzməyə getməyə halım var idi, hə? Hə,
Yaxşı ki, ildə ayda bir dəfə bir yerə getmişəm. Onu da gətir burdan. Bura bax, mənə sifət eləməyə. Bezmişəm hamınızdan. Hərəniz bir güc çəkdirirsiniz. Mən də çıxıb gedəcəm bu evdən, qalacaqsınız belə. Bax, onda qədrimi bilərsiniz. Alo, Məlikə. Almaz, gəl görüşək. Danışmalıyıq. Görüşək? Ha, görüşək də. Mən elə indi evdəyəm. İstəyirsən, gəl bizə. Yox, sizə gəlmək istəmirəm. Tahir də evdədir. Qarşılaşmayım. Keçən dəfəki kafedə görüşək. Ha, yaxşı, nə deyirəm ki? Necə bir də axşamlamışıq, hə? Narahat edəmədim. Yox, xoş gəlmişsin. Gəl, keç içəri. Nə seçirsən? Yox, biraz söhbət eləmək istəyirəm. İnansan, Tural, elə qorxuram ki, deyim ki, nəyə gəlmirsən? Niyə? Nə bilmək. Bezmişəm bu söhbətlərdə. Gecə çıxıb gedə bilsəydik burdan. Canım rahat olardı. Hara yersən, neysən belə? Sizdən uzaq bir yerə. Bilirəm, könül, bilirəm. Əsəbisən, amma... Bu söhbəti eləmək lazımdır. Mən atamı heç vaxt belə görməmişəm. Tural, mən atana ikinci şansı vermişdim. Sən niyə göndərib ki bura? Yox, mən atamı bura göndərməyib. Mən özüm gəlmişəm. Könül. Biz indi hamımız özümüzə elə apara bilmərik ki, güya bizim o uşaqla heç bir əlaqəmiz yoxdur. Birincisi, o uşaq mənim qardaşımdır. İkincisi də mənim atamın oğludur. Xeyr, o sən qardaşın deyil. Sən bir dən qardaşın var, o da Tahirdir. Bu dediklərim boş-boş şeylərdir. Nəysə, mən bunu ciddiyə almıram. Sən özün yaxşı bilirsən ki, bu uşaq böyüyüb, gəlb bizi tapacaq. Ona görə bizi bir-birimizdən indi məhrum eləmə. Yaxşı? Atama ikinci şansı verməlisin. Mən sənə atana ikinci şansı vermişdim. Yalvardım, yaxardım. İndi mən sizə heç güvənmirəm. Həm də məni məcbur xəstəxanaya aparmağınızı heç unuda bilmirəm. Heç yadımdan çıxmır. Könül. Tural, nə desən də boş deyil. Mən bilirəm ki, siz uşağı heç vaxt qəbul eləməyəcəksiniz, heç vaxt da çox istəməyəcəksiniz. Mənim uşağım həmişə ikinci planda olacaq. Nəysə, mən bunları təkrar-təkrar danışmaq istəmirəm. Elə sözümü də belə çatdırarsan atana, yaxşı? Mən bayaqdan deyirəm axı, mənə buraxdım göndərməyib. Mən özüm gəlmişəm. Hər nə də, Tural, hər nə. Könül, bax, yenə deyirəm. Tural, mən sözümü dedim. Bu söhbətlərə artıq danışmağın mənası yoxdur. Könül, mən deyirəm, məni bura atam göndərməyib, sən eşitmirsən mənə. Hər nə də, Tural. Mən yenə deyirəm, mən atamı heç vaxt belə görməmişdim. Ona o ikinci şansı verməlisin. Mən atana ikinci şansı vermişdim. Bundan sonra mən maraqlı deyil. Könül, bak. Tural, xahiş edirəm, söhbəti uzatmayaq. Mən fikrim qətidir. Atana belə də çatdırarsın.
Danıştın Tahir'in? Danıştım. Halı hiç yakışı değil Tahir'in. Abdullah kızın yanında vurup onu. Hele bile olduğuna göre şükredeyim. Abdullah elefsiydi, elefsiydi. Ben gözlüyordum daha beter şeyler olsun. Melike, ben istemezdim böyle şeyler baş versin. Ama Abdullah da şişirdir. İki seven genci ayırmak ne demeydi? Aslında ben başka şeye göre narahatım. Düz deyim, Meleğ'le danıştım ama böyle tam katı emin değilim. Neye emin değilsin? Değilim, birden aralarında öyle bir şey var ki Allah göstermesin, öyle bir şey olsa Abdullah Tahir'i sağ koymaz. Sen ne danışırsan he? Ha? Bu ne demeydi? Ne gözlüyordun? Ama sen ne gözlüyordun? Abdullah hele sakitleşmeyip, beni öldürür ki gidi öğren. Kız da hiç ne demir. Çünkü deyirəm, belki Tahir sana nesil deyip de biz bilseydik, bir şey fikirleşerdik. Öyle şey olar. Birincisi, ben Tahir ile terbiye vermemişim ki nesil etsin. İkincisi, Abdullah ile nesil edip. Dayı öldürmek ne demeydi? Sen Abdullah'ı yaxşı tanımırsın. Namus onun için her şeydi. Tahir'le danış. Ben bilmirəm onların arasında ne olub. Ama her ne olubsa isteğiyle olub da. O ne demekti? Herhalde Tahir Meleği zorlamayıb. Tahir Meleği zorla kaçırıbsa zorla her şey eləyə bilər. Sen ne danışırsan he? Sen deyəsən öz kızını göydeki Meleği'yle səhv salmışsan. Elə bircə sənin kızındır saf. Eğer elə bir şey olursa... Mən sözümü dedim Meleikə. Eğer elə şey olubsa... Deməli Meleğin istəyiyle olub. İcazə verməyəcəm. Mənim oğluma şəraitasız. Gedəsən, bu dünyada belə bir şey yoxdur. Mənim sevgilim zəng eləyir, gedir mənim arvadımla görüşür. Gitsən sən! Kamran bağışda, mən həqiqətən elə bir pis fikrim, pis niyyətim yox idi. Həmin ara çox pis idim. Düşündüm, məndən ayrılmaq istəyirsən, məndən ayrılacaqsan. Sən gitsən. Sən məndə elə özvə bağlama. Açıb deyirdim, ya arvadım şey deyirdim. Deyirdim seninle ki, ay seni toplayalım, gülü deyirdim. Seninle bir görüştüm ben, gülü deyirdim, ben bakıştım, bakıştım. Git sen, sen, sen. Ben bakıştım, bakıştım, burada hastalığına da onunla ne iştir. Ne olsun ki Amran, sen de bana ağzına çıkan deyirsen. Bir ve hürmetin yoktu bana. Gözümün içine baka baka, öyle ailemiz, ailemiz, arvadım deyirsen bana. Ne deyirdim, ay sevdim? Ne deyirdim? Arvadımın yanında seni öpüp gözümün üstüne koyardım, neyini yerdim? Neyini yardım da dedeme dönün ki, ay bala, öp beni, kucakla beni, ben bunu ne taraf adın yanında edeyim? Kemal yaxşı da bilirəm de, bilirəm, görürəm de, mən her şeyi görürəm. Ne bilirsin, hə, de görürüm, ne bilirsin? Məni başımda eləməyə çalışırsan, başa düşdün.
Gözümün içine baka baka alçaltırsan beni Kamran. Benden başka cürsen ama hamun içinde başka cürsen. Bana deyirsen ki arvadımı sevmirəm, ancak seni sevirəm Sevda. Ama arvadımı gören kimi tamam başka cür insan olursan. Aşırdı sen böyle danışırsın. Danıştığı ve sonrası eşidirsen. Ben neyineyim arvadımın yanında basım seni bağlama ötürüm böyle bucaklayayım. Neyineyim ben? Allah'ım olsun ben Allah derim mahmettel kalmışım. Sen hem sevsen hem de ben günahkar çıkardıysa Allah aldı olsun günah. Bir şey yok diye Kur'an hakkı ye. Allah hakkı. Hey Kamran, səhvəm demirəm düzəm, səhvəm ama sən mənə məcbur elədin buna. Sənin mənə olan davranışın, rəftarın, münasibətin buna məcbur elədi Kamran. Nə davranış Aysevda? Hı? Bilmirdin mən evliyəm. Razı olmamsan, nə istəyirsən məndən? Hə? Nə istəyirsən, bak açıldı ürəyim. Nə istəyirsən məndən, de görüm. Bilirdim, bilirəm Kamran. Bəs mənim hissim, duyğum, sən olan sevgim heçdir. İnsan değilim ben. Hadi mi deyirsən haqı Kamran? Sevda. Seninle bu haqda min dəfə danışmışıq. Ben bu dəqiqə bu aileden qopa bilmirəm. Sevildən ayrıldım, elə bir o aileden çıxdım. O aileden çıxdım, her şey elimden çıxdı. Her şey elimden çıxdı, Kamran ne olacak? Kamran olacak bir küçük, kalacak küçələrdə. Bunu istəyirsən sən. Bunu istəyirsən sən. Başa düşürəm Kamran, mən sən başa düşürəm ama bundan sonra sizin daha da möhkəm ailə olmağınızdan qorxuram. Deyir möhkəm ailə. Ay kız, o möhkəm ailə var ha. 7-8 ay bundan qabaq o möhkəm ailə paramparça olub. O möhkəm ailə darmadağın olub. Yoxdur o möhkəm ailə. Mən səni sevirəm, başa düşürsən. Səni sevirəm, onu sevib eləmirəm. Başa düşdə sən də. Başa düşürəm ki, mən də səni sevirəm. Mən də səni çox sevirəm, amma qorxuram. İçimdə bir qorxu var, elə bilirəm alınmayacaq, ayrılacaq, tərk eləyəcəksən məni. Mən neyinəyərəm, mən sənsiz neyinəyərəm. Mən sənin yanında olmaq istəyirəm, sənə dəstək olmağa çalışıram, amma qorxuram. Yəni titrədir sənə içim. Gəl bura dəmin. Gəl dən yanıma. Gəl bura. Gəl bura. Bura gəl. Bura gəl. Baş bu qoş sinəmə. Baş bu qoş sinəmə. Baş bu. Mən heç səni ataram, heç səni. Heç səni buraxaram kimisə əllərinə. Bağışladın məni. Bağışladım, yaxşı. Yenə də könül, yaxşı fikirəş. Bax, atama da demişəm, sənə də deyirəm. Qardaşımın gələcəyi sizin bugünkü qərarlarınızın asılıdır. Niyə gülürsən? Hı? Ciddi danışıram deyə. Hə, bəs nədir? Turan, doğrudan da qəribə deyil. Bax, vardı, mən sizə yalvarırdım. Atana yalvardım ki, uşağını qəbul elə, sahib çıx. İndi atan yalvarır ki, nə olar, uşağıma sahib çıxın. Səncə gülməlidir. Həyatdır da, könül. Gərək böyük-böyük danışmayasın. Bir onu bilirəm ki, həyat məni əməlli barmağına doluyur. Nə bilim, nə bilim. Sənə bir dənə məsləhət verə bilərəm. Prinsipləri qoy qırağa. Başa düşdün. Qardaşımın gələcəyini fikirləş. Qardaşını? Hər dəfə niyə təəccüblənirsən? Niyə qardaşımdır da, nə deyim ona? İcazə versən, geyim dənə baxmağa. Yox, Tural, getmə. Solmaz xanım onsuz da hamıdan gizlədir. Hamı da bilir yavaş-yavaş. Sən getsən pis olar. Yenə deyirəm, yaxşı-yaxşı fikirləş. Sağ ol, Tural. Yaxşı yol. Gəlməsən, Yaşar. Sən evdə yox idin ki? Yox, yox idim. Ələkə ilə görüşməyə getmişdim.
Yəqin xəbərim var, ha, Tahir evdədir. Bilirəm, Tural dedim. Necəsən? Ya sənin vecinədir, mən necəyəm? Əlbəttə. Doğrudan necəsən? Necə olacam ki? Çox pis. Hamı ürəyində yığdığı bütün o acığını, negativini mənim üstümə tüküreyə bilmə. Daşdanam, nəyəm? Allah, o qədər yorulmuşam, Yaşar. Başa düşürəm sana. Bağışda ki, biraz mən səni tək qoydum. İş mən özüm də yaxşı deyiləm. Bütün başım bitirmişəm, nə edirəm bilmirəm. Doğrudan, nə danışdınız Məlikə ilə? Tahirin gəlməyini biraz sevinmişdim. Məlikə hamısını burnundan gətirdi. Bilirsən, mənə nə deyir? Deyir ki, əgər uşaqların arasında nəsə olubsa, Abdullah bilsə belə eləyər, nə bilim, el eləyər, nə bilim nə. Bilirəm, bilirəm. Bu dəqiqə hamı gərgindir. Qoy zaman keçsin, yəqin ki, Abdullah da sakitləşər. Məndən ötəriyə, ən vacibi oğlumun xoşbəxt olmalıdır. Vəssalam. Gedib Tahirlə də danışacaq. Deyəcəm ki, arxanda dayanmışam. Qoy özünü tək hiss eləməz. Danış, Yaşar, mütləq danış. Uşaq mənə heç nə demir. Bəlkə sənlə nəsə dedi. Yaxşı, yaxşı. Gəlmək olar? Gəl, gəl. Necəsən? Özü nəyəsə məcbur edin, baba? Yox. Mən özümü heç nəyə məcbur eləmirəm. Mənim üçün doğrudan da maraqlıdır ki, mənim oğlum necədir. Əgər maraqlıdırsa, pisəm. Yaxşı deyiləm. Məli ilə evlənmə qədər də yaxşı olmayacaq. Mən səni başa düşürəm, balam. Sən mənə başa düşə bilməzsin. Sevdiyi qızı itirməyən heç kim mənə başa düşə bilməz. Sevdiyi qızdan nifrət görməyən heç kim mənə başa düşə bilməz. Mələk sənə nifrət eləmir, ey oğul. Onu da başa düş. Mən sevdiyim qızı itirmişəm. O da, ailəsi də hamısı mənə nifrət edir. Ümidimi belə tez itirmə. Mən sənin arxanda dayanmışam. Doğrudur, keçən dəfə danışanda səni başa düşməyə çalışmadım. Sənin hisslərini düşünmədən danışdım. Amma bax, indi deyirəm, heç nədən narahat olmadır. Arxanda dayanmışam. Sən heç vaxt çalışmamışsan mən tərəfdə olmağa, həmişə anan tərəfdə olmuşsan. Amma nə fərqi var ki, bala? O demək deyil ki, biz uzaq qalmışıq bir-birimizə. Bax, deyirəm, mən sənin atanım. Ata kimi sənə yaxşı həyat vermək mənim borcumdur. Mən mələyinlə xoşbəxt həyat istəyirəm. Bilirəm. Amma biraz səbir ol, balam. Zaman hər şeyi öz qaydasına qoyacaq. Səbir ol.
Necəsən? Yaxşıyam. Yemək zad yemisən? Mən səndən bir söz soruşacağım. Amma mənə düzünü dey. Tahir səni zorla qaçırdı, yoxsa qorxundan belə deyirsən? Papa, valla yox. Mən heç vaxt ondan qaçmaq istəməmişəm. Papa, valla istəmədən olub. Bağışda mən, nə olar? Yaxşı, yaxşı, yaxşı. Narahat olma. Mən elə bunu bilmək istəyirdim. Narahat olma, kızım, narahat olma. Sən mənim ağıllı qızımsan. Sən bizim başımızı heç vaxt aşağı eləməmsin. Mən sənlə həmişə fəxr eləmişim. Deyirəm, mənim sözümə görə, mən istəmirəm sən bədbəxt olasın. Əgər Tahirlə xoşbəxt olacaqsansa, mən sizin evlənməyinizə icazə verəcəm. Yox! Papa, yox, valla istəmirəm. Tahir mənim üçün ölüb. Onun adını belə işitmək istəmirəm. İstəmirəm. Narahat olma, qorxma, qızım. Qorxma, qızım, qorxma. Əgər bunları mənə görə deyirsənsə, mənim istəyim ancaq sənin xoşbəxt olmalı. Papa, dedim ki, yox. Biraz da mənə çox istəyirsənsə, bu söhbəti bağla. Yaxşı, qızım, yaxşı. Narahat olma. Sən necə istəyirsən, elə də olacaq. Haradaydın? Niyə geç gəlmişsin? Sən niyə yatmamısın? Səni gözləyirdim. Haradaydın? Başa düşmədim. Sorğu-suala tutursan mən. Ah, dərəsən, nə sorğu-sual? Söz də soruşuram. Elə bilirdim, axı belə olacaq. Bilirdim ki, sən hər şeyə verəndən sonra mənə hörmət eləməyəcəksin. Kəvran, nə danışırsın sən? Dəli, sən heç mənim ağlıma gəlmir belə bir şey. İndiyə kimi nə oldu, heç nə demirdin, indi sorğu-suala tutursan, hə mən? Ay, Kəvran, bəsdir. Özündə söz çıxartma. Bax, düzdür. Mən çox istəyirəm uşağımız olsun. Amma olmasa da heç nə dəyişmir. Mən də istəyirəm də, nəyəyim? Bax. Gidə qəşək müalicəmizi Allah. Hə? Gör, nə qədər insan var elə əziyyət çəkir o xəstəlikdən. Yaxşı. Çox sağ ol. Oradan yaxşı yadıma düşdü. Necə? O Sevda var ha. Sən ondan uzaq dur. Bir də onunla görüşürsə də getmə. Ay Kəmran, niyə? Dostum olsun istəyirəm də. Nəyə dost olar? Gəldi ailəmizin içində qanqaraçılıq saldı. Yox da Kəmran, bizə görə elədi. Bax, görsən o deməsəydi, indi biz bir-birimizin üstünə atırdıq. Deyirəm əlçək də onunla. Niyə? Nə olub ki, nəyinib ki? Bu adam başımda çatmır. Bu adam mən başımı çıxmır. Bu məzələnir, bu bundan ləzzət alır ki, cəmat evdə davat qırğına düşürlər. Bu, bilmirəm də, mən bilmirəm bu nə olur. Yox, Kəbra, yox. Razı deyiləm.
Mənim xoşum gəlir o qızdan. Məsələ, orada da qızı ağlatdın, nə günə qoydun. Ürəyim ağrıdı, yazıq qızı. Ay Sevi, sən də çox safsan, ya Allahın dostu. Deyirəm, yaxın durma, yaxın durma da. Sən onunsa da mənim dərdim başımdan aşır. İmkan ver, bir... Görüşmə deyirəm, görüşmə. İçdin. Yaxşı. Nə olub, Abdullah? Niyə belə fikirləsən? Heç nə. Qızımla danışdım bayaq. Nə fikrim qaldı onda? Niyə, nə danışdınız ki? Mən dedim ki, əgər Tahirlə xoşbəxt olacaqsansa, mən icazə verirəm evlənməyinizə. Aha. O dəli oldu. Deyir, onun adını çəkmə. Məni çox istəyirsənsə, onun adını unut. Boşa düşmədim. Bu iki gün ərzində nə oldu mələyə? Tahirə nifrət eləməyə başladı. Bəlkə zorla qaçırdı. Bizim yanımızda pis vəziyyət də qalıb da ona görə nə bilim. Bilmirəm. Deyirəm, bəlkə bu gədə artıq əski hərəkətləri eləyib. Xətrinə dəyib mələyim bəlkə. Mənə bax. Sabah qızı apar həkimə. Mən belə şübhəylə yaşaya bilmərəm. Abdullah, axı... Yaxşı. Sabah görüm, dilət tutub apara bilirəm. Almaz xanım, Almaz xanım, təbrik edirəm, təbrik edirəm. Nəhayət, oğlun qayıtdı, hə? Mən də səni təbrik edirəm. Axır ki, evin yolu yadına düşdü. Qardaşın tapılıb, söhbət elə, maraqlan. Can, can, can. Qardaşım uf olub, hə, yenə oğlumuzu... Tural! Yığışdır o şit zarafatlarını. Özü böyük qardaşım apar. Mənim başım çıxmır. Mənim qardaşım qız qaçırdı bir deyəndə. Mən zarafat eləməyim. Ağlayım bütün günü. Tural, bəsdir mənə. Anan düz deyir. Bir az ciddi ol da. Qəşəng, qəşəng. Qocalaşmışsınız hə yenə? Vermiş baş-başa. Allah mehriban eləsin. Allah mehribancılığımızı axıra kimi eləsin. Amin, amin. Neyse, ben gelirim yatmağa. Mənə görə bir qulluğumuz. Yoxsa yedim. Yedim, mənlə işiniz olmaz. Söhbət edin. Söhbət edin. Get, get, get. Onsuz da səndən nə xeyir gəlir ki? Almaz, sən də bu uşağın üstünə çox getmədən olar. Özüm mənə deyim sənə. Amma özün Turanla çox soyuq rəftar edirsən. Elə hər dəfə günahlandırırsan, dəşdir o. Düzələmirəm, ha? Qardaş yoxa çıxır, vecinə deyil. Qardaş tapılır, heç tükü də tərpənmir. Ay, balam, niyə elə deyirsən? Yazıq nə varsa?
aktarır da. Abdullah da ağzına geleni dedi bunu. İndi tapa bilmir, neyle mi? Yaşar, o doğup büyüttüğümü mənə tanıtma, yaxşı? Mən Tural'ı yaxşı tanıyorum. Bilmirəm, neyin sen elə? Elə ki, özümdən uzaqlaşdım, məsələn. Nə istəyirsən məndən? Mən istəyirəm ki, biz ailə olaq. Uşağımızı bir yerdə böyle. Hə, mama. Nə inirsən? Heç nə otur. Sən inirsən? Əşi, heç nə. Uzanır bu söhbət. Bugün bir nəfər gəlmişdi baxmağa. Nə bilmək, hələ ki buradayam. Yaxşı da tələsmə. Yaxşı olar inşallah. Necə tələsməyə? Ürəyim qalıb sənin yanında. Klientlərimi də itirəcəyəm. Narahat olma da, mən yaxşıyam. Mənə gör, narahat olma. Onlardan kimsə gəlib eləmişdi? Yox. İndir sən gələsi olmursan da hələ, hə? Hə, iş açdın da başıma. Yorğunam, gedim yatım. Bir şey yiyib eləmişsən, hə? Hə, yemişəm, narahat olma. Gecən xeyrə. Hə, sağ ol. Sağ ol. Sənə də. Ay papa. Ay can. Dur çekeç benim yerimde yatta. Bu nedir bu her gün her gün? Yok yine rahat olma yine. Ben artık öğreşmişim. Git yerinde rahat yat yeri. Dakik. Hey ha ha. Bir de Gönül'le görüşmeye gitmiştim. Doğrudan mı? Niye? Hem dedim başım rahatsız alabilirim. Ne oldu? İşte rahatsız alabilmedim daha. Fikri gahtedi. Papa. Hacan. Mama seni çağırıyor. Beni? Ha. Niye? Ne bileyim, deyir gelsin papa. Hı? Git de. Hadi. Ha, dur da, yaxşı da naz eləmə, dur. Gel istəmirdən, dur sən can, dur. Gel istəmirdən, dur. Yaxşı da, yaxşı. Dur, git. Bir de qayıtma bura. Köpəy oğlum. Gel, gel. Gel, lan. Hadi, gel. Sen de kalk yukarı. Gel, oraya git. Heç nə olmayıb. Fikirləşdim ki, gəlib burada yatasan da. Aşağıda yatacaqsan, sonra belin ağrıyacaq. İstəmirəm ki, sən narahat edin. Burada yatabilirsen. Olacaq bu işlərin axırı Yaşar. Yaxşı olacaq. Söz verirəm sənə, hər şey yaxşı olacaq.
Pis bir yeri dolandan sonra bizi hiç de yıkabilmez. Biz... Biz değilim bir şey koydun ki sen. Nece güzel yaşayırdık. Sandım hamsi yalanıymış. Niye yaşadığımız o günlere yalan diyorsun Almaz? Yüzüme güle güle gidip başkasının koyuna girmeye ne ad verin bes? Ha? Ben yaşadıklarıma göre pişmanım. Ama bu demek değil ki yaşadığımız o günler yalan. Yine bilirsen ki ben bilmirəm, başa düşmürəm. Kabul eləməksən üçün çətindir. Bilirəm onu. Almaz. Mənim həmişə sənə qarşı sevgim və hörmətim olur. İndən sonra da olacaq. Sana da gece hayırlı olsun. Ne olup? Ha? Ne olup? Hiç hiç. Yunus'un. Hı? Kolum bu tarafa düşmüştü. Onu düzeltirdim ki rahat yatasın. Yuhudaydım hiç bilmemişim. Bilirim. Neçe baktıydı ki ilk defaydı ki böyle rahat yatırım. Çok sağ ol. Melek. Melek. Kapını niye bağlamışsın? Ay kızım aç kapını. Melek. Yaxşısan sen. Meleke. Ne olur? Melek kapını kilitleyip açmıyor. Yatıp dayı. Sese de durmuyor. Bir de nasıl olar? Ne olacak Esen?
Deyirəm, birdən dünən heç nə yeməyib də. Baş fırlanar, hərlənər, yıxılar yerə. Mələk! Mələk! Mələk, qızım, aç qapını. Mələk! Mələk! Gən qoy, açarı gətir. Aç qapını, Mələk! Eşdirsən, aç qapını! Mələk! Gən gör. Mələk!